Çoktandır üstüne gele bilmirəm. İndi səhər çalıb gəlmişəm oğlum. İllərdir ki, ürəyimi qəm basıb, güləndə yalandan gülmüşəm. Oğlum, Şəhriyar, başını qaldır bir can. Gör bəlanı atan nəzində çək. Açdığın kapıya bana boylanır anam. Gülərin nicatın nəzində çək. Anı bağlamağa göz mü qalıb? Dinib danışmağa söz mü qalıb? Dünyada utanan üz mü qalıbdı bana? Diyem tutduğundan fəcalət çəkir. Sənin bu bir vəfa atan 28 ildən sonra sənin yaralı sinə başını öpməyə gəlib bana. Allah rəhmət eləsin. Allah rəhmət eləsin. Yoxluğun ürəyimə çəkib dağ. Səni deyib gəlmişəm, məni dindir Şəhriyar. Sənsiz bu yollar ilə gəlmək, zirvələrə qalxmaqdan çox çətin. Şəhriyar, Şəhriyar, Şəhriyar. Anan Şamamə sənə salam söylədi. Bazın Gülər sənə salam söylədi. Qardaşın Nicat sənə salam söylədi, oğul. Oğul dayların ağalar, Şəmsəddin, Səhiyəddin, Siracəddin, Sucəddin, Səhiyəddin, bəylər, hamısı sənə salam söylədi, oğul. Qardaşım balan Şəhrizad sənə salam söylədi, oğul. Bacın uşaqları Gülnur, Gülcan, Elcan sənə salam söylədi, oğul. Oğul, şükür bugünə, oğul. 28 yıldan sonra görüşdü, ay oğul. Maksim ağlam əlmək. Şükür bugünə, balan.